Sesiniz mübarek. Mama. Yeniliğiniz mübarek. Yeniliğiniz mübarek. Sizin için necə keçdi? Ən maraqlı hadisələrinizi bizlə bölüşə bilərsiniz. Bölüşə bilərəm. Amma 2018-ci il mənim üçün çox mənasız keçib. Deyəsə bölüşəcək heç bir şeyim yoxdur. Əlbəttə, çox yaxşı keçdi. Qardaşımın toyu oldu. Yeni evə taşındıq. Hər şey yaxşı idi. Çox gözəl keçdi ilimiz. Normal, yaxşı keçdi. Maraqlı hadisələr çox oldu. Yəni yeni ilə gələn kimi bütün uşaqlardır. Şəxsən mən özüm də sevinirəm yeni il gəldiyinə görə. 2018-ci il mənim üçün maraqlı keçdi. Yəni həm əskərimi çəkdim, qurtardım. Sonra təsadüf olaraq bir iş tapdım özümə. Yəni çox şey oldu. Yəni çox dəyişikliklər oldu yaxşı tərəfə. Xalqımıza ancaq can sağlığı, firavan həyat, nə bilim, ruzu, bərəkət, bir də ki müharibə olmasın. Sən gözəl, uğurlu qədəminlə ömrümüzü bəzəyir. 2019-cu ildən gözləntiləriniz nələrdir? Gözləntim odur ki, yaxşı bir iş, sonra soyuq əllər gələn ildə olsun ki, biz də yenə bir şey eləyə bilək. Və bunun əlavə, dolların qalxmaması. Gələn ildən gözləntilərimiz... İnstitut qurtarmaq. Xalqımıza da əlbəttə ki xeyir günlər arzulayırıq. Yəni belə gözləntilərimiz belə faktiki olaraq konkret hər hansı bir şey yoxdur. Osta qabağımıza çıxdıqca mərhələ-mərhələ hamısını keçirik. İnşallah Allah bizə güc versin, səbir versin, hamısını yola verə bilək. O yüce Allah bilər biz kimi üçün. Biz sadəcə yaşayırıq, yaşadığımız müddətdə o an verilib, vaxt verilib, dəqiqliyinə o bizi bilməliyik. O, sadəcə biz yaşayırıq. Arzulara çatmaq da, hamının arzularına, özüm də şəxsən arzularıma çatmaqdır. Gələn ildə yenə də uşaqlarla bağlı, yeni il necə bizi sevinir, mən uşaqlar necə sevinirsə mən də elə sevinirəm. Nə bilim, ondan da uğurlar gözləyirəm. Mən istəyərdim 19-cu ildə belə maraqlı keçsin, 18-ci il kimi. Arzu eləyə bilərsiniz. Uzun ömür, can sağlığı, xoşbəxtlik, nə deyim. Bir də ki, həmişə çalışsınlar, pozitiv olsunlar. Neqativdən bir xeyir gəlmir. Xalqımıza əsas arzumuz odur ki, gələn il heç olmasa alaq Qarabağımızı, axır sakitləşək. Qarabağ bizim olsun, onsuz da bizimdir. Amma faktiki olaraq da bizim olsun. Xoşbəxtlik arzulayıram, nə arzuları və həyatlarına keçsin. Xalqımıza ancaq can sağlığı, firavan həyat, nə bilim, ruzu, bərəkət, bir də ki, müharibə olmasın. Xalqa arzulam odur ki, dövlətimiz, xalqımız, millətimiz, insanlığımız itməsin. Əsas odur ki, qıraqdan baxan deyil, mən maska deyəm. Ancaq qıraqdan baxanda, ancaq o dəqiqliyinə fikirləşəndə o özü maskadadır. Necə əsl sifət bilinmir insanı. Əslində maska bir dənə maskadır, bilinir ki maskadır bu, qorxulu bir insandır. İnsanlar var ki, yaşayır ancaq özü qorxulu bir insandır, həyatda yaşayır. Baxan qıraqdan deyir ki, özü qorxuldu, ancaq özü ondan da beşikdə qorxuldu, dəyiliyən araşdırsın. Necə insanların sifəti min cürə var. Ona görə də insanların özündən qorxduğuma görə bu maskanın altında gizlənir. Necə olanla bir yaşasam, çox yaşayarım. Şeir deyə bilərsən bizə? De. Yoka, yoka, ibi, bibi, yoka. Asis o kazan yoka. Asisin ötünü var, oyuncaqlığında var. Aferin. Hər kəsdən sual soruşdum, qaldı özüm. 2018-ci il mənim üçün demək olar ki, keçmədi. Çünki yaşadığımı hiss eləmədim bu il. Tək sevindiyim şey təzə tatularım oldu. 2019-cu ildən çox gözəl tatular da arzulayıram. Gözəl münasibətlər, sevgi, xoşbəxtlik arzulayıram. Xalqımıza da arzulayıram ki, xoşbəxt olsunlar. Şaxta baba inanıram ki, bu il bizim üçün qəşən hədiyələr gətirəcək. Bir. Mən qaldım, evə gömrəm. Aa, doğrudan ne? Hə, deməli, sualımız nə idi? Sual bir.
Sualımız o idi ki, 2018-ci il sizin üçün necə keçdi və maraqlı hadisələrinizi bizlə bölüşə bilərsinizmi? 2018-ci il həqiqətən mənim də məndə də yaxşı keçdi. Yaxşı işlər gördüm, yaxşı kollektivlərlə tanış oldum. Əsas o da əsgərlikdən getdim, qayıtdım, gəldim. Həqiqətən bu il mənim üçün tamam fərqli oldu ötən illərə nisbətən. Yaxşı insanları tanıdım, pis insanları da tanıdım. Buna baxmayaraq 2018 çox həqiqətən yaxşı keçdi. Növbəti illərdə özümə və xalqımıza necə deyim? Çox gözəl, pozitiv bir həyat arzu edirəm. İnşallah bütün o negativliklərdən uzaq bir həyat arzu edirəm. Başqa nə oldu? Yeni iliniz mübarək. Nə, nə? Sağlıqla qalın. Özünüzə yaxşı baxın. Sağlıqla qalın. Kanala abunə olmağı unutmayın. Videonu da bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.